Salam dostlar, Uğur IT Akademi YouTube kanalına xoş gəlmisiniz. Mən Kənan, keçən dəfə sizlər üçün CPU haqqında video çəkmişdim. Bugün isə eyni formatda RAM üçün video çəkirəm. Bugün sizə RAM nədir, RAMın iş prinsipi, RAM texnologiyaları, fiziki forma və ölçülərinə görə fərqləri haqqında məlumat verəcəm. Gəlin başlayaq. RAMın termin olaraq açılışı Random Access Memory-dir. Bəs biz bunu Azərbaycan dilində necə başa düşməliyik, baxaq ona. RAMın iş prinsipindən bunu biz daha yaxşı başa düşərik. RAMın iş prinsipini izah edəndə ona həm müvəqqəti yaddaş, həm də operativ yaddaş deyirlər. Müvəqqəti yaddaş ona görə deyirlər ki, biz hər hansı bir proqramı açdıqda, onu icra elədikdə, bu zaman o fayl, o proqram hamısı RAMın yaddaşına yüklənir. Və kompüteri söndürdükdən sonra o şeylər hamısı RAMın yaddaşından silinirlər. Bəs nəyə görə operativ yaddaş deyirlər? Çünki biz iş gördüyümüz müddət boyunca bir fayl, bir proqram RAMın yaddaşında qalır və CPU ona RAM üzərindən müraciət edir. Və bütün əməliyyatlar RAMın üzərindən gerçəkləşdiyinə görə ona həm də operativ yaddaş deyilir. Gəlin, masaüstü kompüter və notebooklar üçün RAM növlərinə baxaq. DIM və SODIM olaraq adlandırılır bunlar. DIM gördüklərimiz laptop və mini PC-lərdə, SODIM gördüyümüz isə desktop, yəni ki, masaüstü kompüterlərdə olur. Formasına görə SODIM, yəni masaüstü kompüterlərin RAMı daha böyükdür, notebook RAMları isə daha kiçikdir. Və hər ikisində oxşar bir cəhət var. Burada bir kəsik hissəsi var. Buna key deyirlər. Bunun da nə olduğunu sizə birazdan izah edəcəm. Başqa növlərinə də baxsaq, RAMların UDIM, RDIM və QDIM kimi növləri də var. Bizim ən çox rastlaşdığımız növləri DIM və SODIM olur. Gəlin RAM modullarına baxaq. Bunlara RAM modulu deyirlər. Dostlar, yeri gəlmişkən bildirim ki, videosunu çəkdiyim CPU və RAM da daxil olmaq şərti ilə bütöv IT Essentials kursunu biz 3 ay müddətinə tədris edirik və həftədə 2 dəfə olur dərslərimiz. Əlavə olaraq bildirim ki, Uğur IT Akademiyada sadəcə IT Essentials yox, şəbəkə adminliyi, sistem adminliyi, informasiya təhlükəsizliyi və şəbəkə təhlükəsizliyi kimi digər sahələr də tədris olunur. Bu kimi digər mövzularla da bağlı məlumat almaq istəsəz əgər, kursun Instagram və LinkedIn səhifəsi var, oradan yazıb tam şəkildə məlumat əldə edə bilərsiniz. RAM modulları keçmişdə 512 MB, 1 GB, 2 GB kimi yaddaşı olan RAM modulları var idi. Amma artıq günümüzdə minimum 4 GB-dan başlayır, 4, 8, 16 və 32 GB olaraq gedir və hər zaman cüt yaddaşlar olur gördüyümüz kimi. RAMın DDR növlərinə gəlsək, RAMın DDR növləri RAM texnologiyasını göstərir. DDR1-dən 5-ə qədərdir RAMın DDR növləri. Buraxılış illərini görürük buradan. Bu pin sayı bu şəkildən sizə göstərim. RAMın üstündə bu qızılı rəngdə gördüyümüz bunların sayını göstərir. Təbii ki, bu RAMın digər tərəfi də var. Bunların toplanmasından əldə olunan ədədləri göstərir buradakı pin sayını. RAMın DDR növlərindən baxsaq, DRAM və SDRAM-lar var. Dinamik RAM və sinxronus dinamik RAM-lar. DRAM-lar, yəni ki, dinamik RAM-lar günümüzdə istifadə olunanlardır. SDRAM-lar isə keçmişdə istifadə olunan RAM-lar idi. Hansı ki, onların da arasında 2 dəfəyə qədər sürət fərqi var. Burada qeyd yazmışam ki, SDRAM-lar saniyədə 100 məlumat göndərmək olursa, DDR texnologiyası ilə eyni tezlikdə 200 məlumat göndərmək mümkündür. Burada sizə RAM-ların bu key yerlərinə görə fərqlərini göstərirəm. DDR1, DDR2, DDR3, DDR4 və DDR5 RAM-dır burada. Bu sxematik şəkildə DIM RAM göstərilibdir, amma SODIM RAM-lar üçün də bu keçərlidir. Nəyə görə? Bu key yerləri proyeksiya xətti boyunca aşağıya doğru xətt çəkilib, heç birisində üst-üstə düşmür. Bu o mənaya gəlir ki, bizim kompüterimiz əgər DDR2 RAM dəstəkləyirsə, biz ona DDR3 RAM taxa bilmirik. Və yaxud DDR4 dəstəkləyirsə, biz ona DDR3 RAM taxa bilmirik. Bir kompüterin ana platası DDR4-ü dəstəkləyirsə, biz ona sadəcə DDR4 RAM taxa bilərik və masaüstü kompüter isə ona sadəcə masaüstü kompüter üçün uyğun gələn DIM RAM taxa bilərik. Notebookdursa, biz ona sadəcə SODIM, yəni ki, notebookların RAM-ından taxa bilərik. RAM texnologiyaları inkişaf elədikcə günümüzdə artıq onların formaları biraz da daha dəyişibdir. Bu aşağıdakı şəkildə ənənəvi kompüterlərdə, yəni ənənəvi notebooklarda gördüyümüz RAM slotudur ki, ana platanın üzərinə yerləşdirilməsi göstərilir. Amma yuxarıdakı şəkildə yeni nəsil kompüterlərdə bunu görə bilərik biz. RAM-ı birbaşa ana plata üzərinə lehimləyib göndərirlər. Buna onboard RAM da deyirlər. Row of chips də yaza bilərlər. Burada qeyd elədiyim bu yazıları görə bilərsiniz. Bu yazıları gördüyünüzdə aydın olur ki, sizə bu kompüterin RAM-ı ana plata üzərinə lehimlənmiş formata gəlir. Yəni, biz əgər RAM artırmaq istəsək və yaxud bu RAM-ı dəyişdirib başqa bir RAM taxmaq istəsək, bu bizim üçün çox da rahat olmur. Nəyə görə? Çünki
anaplata üzərinə lehimlənmiş qamı əvvəla onun üstündən sökmək lazım gəlir. Bu da təbii ki, usta tələb edir. Biraz da riskli iş hesab olunur. Ənənəvi ramlarda isə biz onu rahat şəkildə çıxardıb taxıb yenisi ilə əvəz edə bilirik. Dostlar, ram haqqında çəkdiyim video bu qədər. Sizə təşəkkür edirəm.